Yəqin ki, aranızda freelance işləmək istəyənlər çoxdur və bu sayda çoxlu saytlar var, məsələn Fiverr, Upwork, freelance.com və s. Amma nə vaxt ki, bu saytlara daxil oluruq, bu saytların daxilində 5 dollara loqo düzəldən, 10 dollara web sayt yığan və bu kimi aşağı büdcələrlə işlər görən Hindistanlı və Pakistanlı işçilər görürük. Və bu mühitdə demək olar ki, bizim iş ala bilməyimiz qeyri-mümkündür. Yaxşı, bəs bunların öhdəsində necə gələ bilərik və bu kimi saytlarda necə iş ala bilərik, bu gün ondan bəhs edəcəm. Deməli, burada həmin freelance saytları ancaq müştəri tapmaq üçün istifadə edirik. Təklifimizi isə Instagram ya da mail vasitəsilə göndərə bilərik. Amma bundan da öncə eləməli olduğumuz bəzi şeylər var. Öncəliklə, özümüzə peşəkar bir Instagram hesabı və portfolio hazırlamalıyıq. Hər şey ingiliscə olmalıdır və bioqrafiyada müddətli bir endirim olduğunu qeyd eləməliyik. Link hissəsində Fiverr hesabınızın linkini qoyun və portfolionuzdakı ən yaxşı işləri burada paylaşın. Özəlliklə, son 9 paylaşıma diqqət edin. Hesabınız hazırsa müştəri tapmağa başlaya bilərik. Əvvəlcə Fiverr-dan başlayaq. Fiverr-a daxil olduqdan sonra burada özümüzə bir hesab açırıq. Hesabın o qədər də yaxşı olması önəmli deyil, çünki biz də burada ancaq müştəri axtaracağıq. Burada kateqoriyalardan grafik dizayn seçirəm, yəni mənim sahəmə uyğun olan kateqoriya. Daha sonra axtarış yerinə sosial media dizaynı yazıram. Əvvəl də axtardığım kimi sosial media posteri dizaynı. Axtarış yerinə gəldikdə isə burada pro servisləri aktiv edirəm. Yəni bizə daha yuxarı büdcə ilə iş gördürən insanlar lazımdır. Hal-hazırda bu 315 dollara dizayn edən, yəni sosial media kontenti hazırlayan şəxsin 82 sifarişi olub. Deməli, burada olan müştərilər bizim potensial müştərilərimiz ola bilər. Həmin elan astıqdan sonra müştərinin hal-hazırda 2 sifarişinin gözləmədə olduğunu və aşağıda isə müştəri haqqında məlumatı, ondan aşağıda isə müştəri haqqında geri dönüşləri görmək mümkündür. Bizə ən önəmli lazım olan şeylər də bu geri dönüşlərdir. Təbii ki, biz bu cür platformalara daxilində müştərilərlə birbaşa danışa bilmirik. Yalnız onlar bizə sifariş verəndə və yaxud mesaj yazanda biz onlarla danışa bilirik. Amma buradakı reviewlardan, yəni geri dönüşlərdən biz müştərilər tapa bilərik və başqa platformada, məsələn Instagramda, eBay-də onlara təklif göndərə bilərik. Reviewlara gəldikdən sonra, yəni bu dizayner haqqında geri dönüşlərə gəldikdən sonra buradakı bu seçimi aktiv şəkildə edirəm. Məsələn, bu şəxs həmin freelancerə iş gördürüb və geri dönüş elədikdə həmin işin birində burada göstərib bizə. Bildiyimiz kimi, bir çox sosial media dizaynının daxilində əlaqə vasitələri olur. Məsələn, website isə website olur, Instagram hesabı olur, Facebook olur, bu kimi əlaqələr ola bilər. Ona görə də biz buradakı şəkillərdən həmin şəxslərin, təbii ki, buradakı posterdən həmin şəxsin hesabını tapmaq mümkün deyil, çünki hesabı yazılmayıb. Amma aşağı səhifələrə indikdə inanıram ki, tapa bilərik. Seymour dedikdə daha çox review görmək mümkündür və bir-bir buradakı reviewlara baxaraq özümüzə müştəri tapmağa çalışırıq. Burada gördüyünüz kimi belə bir sayt var. www.bevel.world. Bu saytı Google-da axtaraq. Gördüyünüz kimi həmin müştərinin saytını tapmış olduq və çox güman ki, aşağı indikdə həmin müştərinin əlaqə məlumatlarını və yaxud sosial media hesablarını görmək mümkündür. Burada həmin müştərinin mail adresi və sosial media hesabları var. İndi isə gəlin Instagram-a daxil olaq. Göründüyü kimi bu müştərinin Instagram-da 1052 izləyicisi var. Postlarına daxil olduqda 7 saat öncə. Yəni, çox köhnə hesab deyil. Davamlı şəkildə postlar paylaşılır. Deməli, biz bu müştəriyə öz təklifimizi eləyə bilərik. Çünki bu müştəri nə vaxtsa həmin xidmətdən istifadə edib və ola bilər ki, bu xidmətə yenə də ehtiyacı olsun. Yuxarıdakı filtrlər listəsindən ən son paylaşılanı seçsəz, burada ən son paylaşılmış reviewları görə biləcəksiniz. Təklif göndərə biləcəyimiz müştəri tapdıqdan sonra həmin müştərinin Instagram adresini və mailini hər hansı bir yerə qeyd edirik. İstəsəz bir Excel faylına da qeyd edə bilərsiniz və yaxud kənarda bir vərəqə də yaza bilərsiniz, bu sizdən asılıdır. Buradan tapa biləcəyimiz müştəriləri tapdıqdan sonra keçirib başqa şəxsləri axtarırıq və Fiverr daxilindəki başqa şəxslərdən də eyni şəkildə müştərilər tapırıq. Məsələn, bu şəxs də yenə 42 sifariş alıb həmin qiymətə, 480 dollara sosial media kontenti düzəldir və yenə də aşağı hissəyə gedib burada reviewlarda bu seçimi aktiv edərək, burada isə sort by most recent deyərək, ən son paylaşılan şəkilli reviewları görmək mümkündür. Burada elə birbaşa gördüyünüz kimi həmin şəxsin Instagram adresini görə bilirik. Elə bu adresi kopyalayaraq, Instagramda axtararaq qeyd edə bilərik. Və Seymour deyərək, başqa reviewlarda analiz edərək buradan potensial müştəriləri tapa bilərsiniz. Məsələn, belə bir Instagram adresi kimi. Bu adresləri təxminən 20-25 hesab tapdıqdan sonra bu potensial müştərilərə birbaşa təklif edə bilərik. Yəni siz bir-bir müştəri tapıb təşkil verməkdənsə bir neçə müştəri tapın, onu bir Excel faylında və yaxud başqa faylda toplayın, daha sonra onlara birbaşa təklif göndərin. Təkliflər göndərəndə əvvəl də qeyd elədiyim kimi çalışın, müştərilərin istəklərinə uyğun təkliflər göndərin. Məsələn, mən bu işləri görürəm, mən belə bir şey bacaram yazmaq əvəzinə, sizə belə bir şey lazımdır, siz nə axtarırsınız,
sizin nəyə ehtiyacınız var, bu kimi şeyler yazın. Çünkü müştəriler için önemli olan özleridir ve öz biznesleridir. Tabii ki bu müştərilerin burada 480 dolara xidmət almaları o demek değil ki, bu müştəriler her şeye pul xərcləyir. Ona göre de siz olduqca ağlabatan qiymətlərdə xidmətlər təşkil edəməsiniz. Məsələn, sosial media dizaynı təşkil edirsinizsə, poster dizaynları təşkil edirsinizsə, daha uyğun qiymətlər təşkil edin. Çünkü bu müştərilər qeyd elədiyim kimi pulu hər yerə xərcləmirlər. Sadəcə bu şəxs onlara uyğun bir xidmət təşkil edib ki, bu xidmətə 480 dollar veriblər. Beləcə Fiverr'da bu işin necə olduğunu bilirik. İndi isə Upwork'a keçəcək. Upwork'da biz işimiz daha asandır. Çünki orada müştərilər birbaşa xidmət axtarır və biz həmin müştəriləri tapa bildik. Upwork'a da daxil olduqdan sonra burada axtarış yerinə yenə hər hansı bir şey yaza bilərik. Məsələn, sosial media poster dizaynı. Aha, burada da gördüyünüz kimi artıq 661 dənə iş tapıldı. Bunun bir işi yaxşıdır ki, biz burada birbaşa müştərilər tapmış oluruq. Məsələn, bu 2 gün əvvəl paylaşılıb və yaxud bu 7 dəqiqə əvvəl paylaşılıb, daha tezdir. Bu 38 dəqiqə əvvəl paylaşılıb. Burada müştərilərin bir çoxunda ola bilər ki, öz hesablarını tapa bilməyəsiniz, amma bəzilərində tapmaq mümkündür. Odur ki, yaxşı araşdırmaq lazımdır. Məsələn, mən burada qeyd eləmişəm bir neçə müştəri. Məsələn, bu müştərinin YouTube kanalı var idi və YouTube kanalında video edit eləmək üçün insan axtardı və birbaşa burada öz WhatsApp nömrəsini verib ki, danışaq. Siz artıq bu WhatsApp nömrəsinə birbaşa əlaqə saxlayıb həmin şəxsə danışa bilərsiniz. Yəni burada həmin şəxsə təklif göndərib gözləməyinizə ehtiyac yoxdur. Daha sonra belə bir brand var idi. Artıq brandin adını bura yazıb və bu brandin adını kopyalayıb Instagram'a gəldikdə burada axtarış yerindən brandin adını yazanda budur. Həmin səhifəni tapmaq mümkündür. Yəni də siz həmin səhifəni tapanda burada Instagram'da və yaxud başqa hər şey vasitəsilə bu şəxsə təklif göndərə bilərsiniz. Hətta saytlar da var. Artıq bu müştərini qeyd etmək mümkündür. Gördüyünüz kimi freelancer olarak çalışmaq o kadar da asan bir iş deyil. Ama benim məsləhətim, əgər bu kimi saytlarda freelancer olarak çalışmaq istəyirsinizsə, hər hansı bir şəxsə təklif göndərib onun cavabını gözləmək əvəzinə birbaşa həmin şəxsin Instagram adresi, Facebook və yaxud başqa sosial media platformlarında hesablarını tapın və təkliflərinizi göndərin. Çünki əgər bu şəxs bu kimi təklif veribsə, üstəlik 30 dəqiqə əvvəl və yaxud 6 saat əvvəl burada da göründüyü kimi təklif veribsə, bu insanın artıq həmin xidmətə ehtiyacı var və siz ona nə qədər tez, nə qədər əlverişli şəkildə çata bilsəniz, o işi əldə etmə şansınız o qədər çoxdur. Beləcə daha bir videonun sonuna gəldik. Özünüzə yaxşı baxın, hələlik.